Metronun yeni stansiyasına bu ad verildi. Rəsmi. Azərbaycan Respublikası prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Bakı Metropoliteninin yeni stansiyasına Zəfər günü münasibəti ilə 8 Noyabr adı verilməsi təşəbbüsü ilə çıxış edib. Bu barədə sonxaber.az-a Nazirlər Kabinetinin mətbuat xidmətində məlumat verilib. Nazirlər Kabinetinin bununla bağlı qərarında deyilir. Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin təşəbbüsü ilə əsasən Bakı metropoliteninin Nəsimi rayonu Ceyhun Səlimov küçəsi 1065-ci məhəllə ünvanında yerləşən yeni stansiyası 8 Noyabr adlandırılsın.